Litva gömrüyü Rusiya ordusu üçün nəzərdə tutulan hərbi təyinatlı yükləri ələ keçirib. Bu barədə LRT telekanalı məlumat yayıb. Məlumata görə Kaunas ərazi gömrüyünün əməkdaşları Kalinqraddan Moskvaya gedən sərnişin qatarlarında 4 hərbi təyinatlı yük aşyarlayıblar. Bundan başqa sentyabrın 27-si, 29-u və 30-unda Kalinqraddan hərəkət edən qatarda topları gizlətmək üçün kamuflaj torları aşkar edilib. Litva gömrüyünün məlumatına görə bu cür yüklər adətən Rusiyanın Kalinqrad vilayətində fəaliyyət göstərən müxtəlif ictimai təşkilatların üzvləri tərəfindən göndərilir. Litva gömrüyü müsadirə edilən məhsulları yardım kimi Ukraynaya göndərəcək.